Kanalımıza müraciət edən Bəxtiyar Hüseynov bildirir ki, onun yaşadığı Yasamal rayonu Yeni Yasamal qəsəbəsi 1 Dadaş Bünyadzadə küçəsində inşa edilən qanunsuz tikillər maşın və piyadaların hərəkətinə ciddi əngəl törədir. Məsələ ilə bağlı aidiyyatı qurumlara müraciətlər etsə də problem həllini tapmayıb. Təfərrüatlar video reportajda. Qanunsuz bu yeri zəbt elədilər, tikdilər. Görürsünüz ki, bu insanların gediş-gəliş yoludur. Bu yolda pandemiya dövründə buranı tikdilər. Dəfələrlə bundan bağlı şikayət elədi Yeni Yasamal icra nümayəndəliyinə, Yasamal rayon icra hakimiyyətinə, Mənzil Kommunal İstifadə Birliyinə müraciət elədi və hələ də elə icra olmamış qalmaqdadır. Yəni o atır bunun üstünə, bu atır onun üstünə, yəni heç bir iş icra olunmur. Onunla bağlı indi də hələ də buranı zəbt edib, indi də özlərinə həyət düzəltmək istəyirlər. Halbuki də görürsünüz insanların gediş-gəliş yoludur bura. Maşın yolu var idi, sonradan pandemiyanın dövründə buranı zəbt elədilər, tikdilər, maşın yolu da bağlandı. Bura maşın yoludur? Bəli, bura maşın yoludur, düz çıxırdı o binanın qarşısına. Bax, bu evin sənədi bir şey var mı? Heç bir sənədi yoxdur, xeyr. Bu qanunsuz tikilidir, qanunsuz tikiblər bu evi. Sizcə icazələr kimdən alır? Əlbəttə ki, Yasamal rayon icra hakimiyyətindən. Yasamal rayon icra hakimiyyətinə müraciət eləmişik, qaynar xəttə müraciət eləmişik, yerli icra nümayəndəsinə Seymur müəllimə müraciət eləmişik dəfələrlə. Mənzil Kommunal İstifadə Birliyi 19 nömrəli JK müraciət olunubdur. Kamal müəllimə dəfələrlə müraciət olunubdur, amma bəli, hələ də iş icra olunmur. Hər dəfə zəng eləyirik, birlik göndəriləcək. İşçilər göndəriləcək, təmizlənəcək, düzələcək, amma bəli. Yəni, hamısının məlumatı var bu haqda. Qəbulda pandemiyaya görə qəbula buraxılmır, aşağıda qaynar xəttə müraciət eləmişik. Bəs yerli orqanlardan gələnlər? Çox adam gəlibdir, bəli. Nə dedilər? Yox, narahat olmaq, cərimə də eləyiblər bu zirzibili töküntü ilə bağlı bura. Deyirlər götürüləcək, amma hələ də götürülməyibdir. Şikayət olundu, bütün qonşular narahatçılıq bildirdilər, amma yenə də tikintiyə davam olundu, tikildi, qutardı. İcra orqanları nəyəsə görə göz yumurlar. İşlərin icra eləmirlər, indi bilinmir nə qarşılığında, nəyə görə. Gördüyünüz kimi səhərsi gün burada bir pajar olsa, nəsə bir yanğın hadisəsi olsa, yanğın söndürən maşın bura gəlməyinə yəni heç bir yol yoxdur, yol qalmayıbdır. Valla oca onların yəqin yaxın bir münasibətləri var, ondan bağlı. Qeyd edək ki, həmin tikillərdən birində yaşayan xanım tikilinin qanunsuz olmadığını, müəyyən məbləğdə pul müqabilində bunun üçün icazə aldıqlarını bildirdi. Allah xanım, Mənə çəkin, problem yoxdur. Gəlin elə çəkin, yaxından çəkin, deyil. Gəl çək, yaxından çək, yəni narahat olmayın, bizi hamı tanıyır. Nə qədər pul vermişsiniz bunu tikmək üçün? O qonşu nə qədər verib də, ondan azdır. Sənədiniz var evin heç olmasa, təqdim eləyə bilək. Təqdim eləyin də zəhmət olmasın. Valla evin kişisi gələndə təqdim eləyərik. Nə qədər pul vermişsiniz tikmək üçün? Qonşudan soruş, məndən söz alırsan. Yox, mən sual verim, bu mənim işimdir. Qonşudan soruş, onun adamı var, iş gördürür, gəlsin nə istəyir elətirsin. Özləri də boyunlarını alırlar ki, pul suçuyor. Məncə, buranı da pulun verib, buranı da nəsə eləmək istəyirlər. Ona görə bu şeylər heç bir şey. Mən də belə çıxırsam, onda biz də gedək ki, məsələ pul verək. Səhərsi gün buranın hamısını zəbt eləyək. İnsanlar göydən yəqin uçacaqlar bura yəqin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.